Axşamınız xeyir, hörmətli izləyicilər. Mən Cəlilabad rayonundan Məmmədov Samədin Qardaşxan oğlu, müstəqil bloger. Hal-hazırda Cəlilabad rayonunda Ağaşov Mirəli Rəşad oğlu ağır serebral iflis xəstəsidir. Buna sahil erməni qanı olan o sahil babayam bir neçə dəfə vurulsa da buna pensiyasına atqaz verib. Bax sənə deyə buradan üzümü tutub sizə deyirəm. Ay Azərbaycan xalqı, ölkənin büyük seçkiyə gedən prezidenti İlham Əliyev bu anlaqsızdır, anlaqsız. Bax fikir ver, bu anlaqsızdır, bədbəxtlərə bunun pulunu insan yiyə bilməz. Bu boyda uşaq, köpüğü bilmək bax, pampers, yas bilmiş heç nə. Nə yemək bilir, nə içmək bilir, heç nə. Toba bax, Quran üstə toba, bu heç nə bilmək bax. Lənkəran psixoloji xəstə anasında dolub. Bunun pulun İlham Əliyev itlərə, pişiklərə yer asıbsən, xəstəxana asıbsən, ondan qospital tikibsən, itdən pis insandır bu, bu insandır olan it. Və nə tər olur dünyaya bəyan edirsən ki, biz itlərə qayğı göstəririk, bu da insandır da, bunun qardaşı budur. Bax, Sadiq, neçə yaşın var? Mən 9. 9 yaşın var, nələ məşğulsan? Gələcəkdə kim olmaq istəyirsən? Havası da nəsə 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 nə olursan? 16-17 dəfə olar. Bax, bu çempionatın nədir? Asaq ödəcəliydim o qədər. Bu nədir? Heydar Əliyevə həsr olunmuş çempionatın qalibi. Bax, bu da budur. Bunlar hamısı bunun olan likini gələcək saldatının qardaşıdır. Bax bu, bu kimdir? Qardaşım. Xəstədir? Nəyin verməklər bunun? Pensiyası. Sən nə istəyirsən İlham Əliyev, nə eləsin buna? Qardaşımın pensiyasını diyorsun. Sizə uşaq pulu da verilmək. Atozdan da ayrılırsınız da, ata himayəsindən də mərhumsuz. Hal-hazırda bu uşaqlar bir bazı iki qardaşdır, bu sağlamdır, bu xəstədir, bunu mən İrana da aparmışam. İranda mənə bağlıqları təxmini 5 il bundan qabaq. Deyiblər ki, Samədin, elə bil ki, fars idi məndən danışan. Elə bil ki, 22 mərtəbəli bina hər tərəfini çart verib, bu düzəlməz. Yəni, bildirin ki, sizə bunlar mənim qız nəvəmdir o. Bir qızdır, dəniz adına qızdır, çox qəşəng oxuyayım. Bir sadiqdir, super oxuyayım, gözəl idmançıdır, sarı verir ki, yaz. Bu, gələcəyin saldatıdır, bax. Ay, İlham Əliyev, qırağa. Bu, gələcəyin saldatıdır, bax, görəksən nə qarəy bu. Amca Abdədir, bax, bu da onun qardaşıdır, da. Bu, ondan da güclü idmançı ola bilərdi. Çox təəssüf, mən bunların babalın yıxıyam, bunların haqqı yiyənlərim önüne. Sahil babayım, pısarı şəxsiyyət və. Sənin kim paskud adam yoxdur. Bunun pulun qabına vura, yemək olmaz ha, suka. Bunun pulun yemək olar ha, bu nə gündədə? Vay dədəm, vay, vay dədəm. Budur Azərbaycan, budur inkişafımız. Avropa buna görə paxıllıq eləyə bizə. İntiqrasiya olacaq Azərbaycan, şey Avropaya. Belə inteqrasiya lazımdır ki. Belə şey ola bilməz tarixində. Mən bir daha üzümü tuturam. Dünyada olan blogerlərə, dinindən, millətindən, irqindən asılı olmayaraq. Hər kəs belə şeyləri dünyaya bəyənir əsrinlər ki, o dünya görsün ki, Azərbaycanın sağlam uşağı rəqrat da var, xəstəsi də var, ancaq baxılmıyıq. Çox bərbat halda baxılmıyıq. Bu günlər buna imtina gəlib, bax. İmtinanın cavabında yazır ki, həkim yazdı, natamam doldurma. Bu natamamdır, bu bir daha şey, sənət doldurək. Gözlüyü vurmağım görsün sahil babayım, sənət doldurək. Nə mındar adamsan, əzər?